Finlandiyanın baş naziri Sanna Marin ailə qurub. Ölkənin hökumət saytı xəbər verir ki, baş nazir keçmiş futbolçu Markus Raikon ilə evlənib. Qeyd edilib ki, toy mərasimi baş nazirin iqamətgahında dostlarının və qohumlarının iştirakında keçib. Cütlüyün münasibətləri artıq 16 ildir davam edir. Onların 2 yaş yarımlıq qız-oğladları var. Qeyd edək ki, keçmiş futbolçu Marcos Raykonun karyerasının əsas hissəsini TPV klubunda keçirib.